Əvvəl onu deyim ki, bu cürə kütləvi nəqliyyat vasitələrindən yalnız az təminatlı əhalimizin az təminatlı hissələri istifadə edir. Ona görə də hakimiyyətin bu addım əksinə baxsan, az təminatlı insanların daha da var-yoxdan çıxmasına xidmət edir. Ümumiyyətlə, qiymət artırma siyasətinin mahiyyəti nədən ibarət? İndiki Azərbaycan hökumətinin qiymət artırma siyasəti yanlış iqtisadi apardığı, yanlış iqtisadi siyasətin və nəhəng korrupsiya siyasətinin bütün ağırlığını Azərbaycan xalqının geniş xalq kütlələrinin üzərinə qoymaqdan ibarət. Dövlət büdcəsi, bilirsiniz, əgər baxsınız büdcəyə, deməli, istehsal yox, istehlak yox, ticarət yox, o yox, bu yox. Dövlət büdcəsi sadəcə vətəndaşlara vergilərdən, cərmələrdən təmin edilir, eləcə də kredit faizlərinin yüksək, həddən artıq yüksək kredit faizlərindən təşkil olunur və hökumət addım-addım qiymətləri qaldırmaqla əslində baxsan, belə deyək də, qiymət qaldırma siyasətini ötbasdır eləmək istəyir. Çox maraqlıdır ki, müəyyən dövrdə hökumət qiymət qaldırarkən bunu neftin dünya bazarında tutaq ki, belə deyir, ucuzlaşması ilə Azərbaycana gələn gəlirlərin azalmasını izah edir. İndi neftimizin qiyməti, hətta dövlət büdcəsində müəyyən edilmiş qiymətdən də yüksək həddlərdə satılmasına baxmayaraq, qiymətlərin, belə deyək ki, qaldırılması siyasətədir. Yəni, Azərbaycan xalqı üçün fərqi yoxdur. Dünya bazarında neftimiz baha getsin, ucuz getsin. Ucuzlaşanda da qiymətlər qalxır, bahalaşanda qiymətdən qalxır. Bazar iqtisadiyyatının əsas səbəblərindən biri təbii ki, qiymətlərin oynamasıdır. Yəni, sabit qiymətlər ola bilir. Amma çox maraqlıdır ki, Azərbaycan iqtidarının 30 illik fəaliyyəti dövründə bir dəfə olsun qiymətlərin aşağı düşməsində biz az gəlməmişik. Sürəkli olaraq qiymətlər yuxarıya doğru gedir. Bütün dünyada qiymətlər qalxır da yenir. Azərbaycanda qiymətlərin qalxması demək olar ki, hər il biz müşahidə edirik, amma faktik olaraq qiymətlərin yenməsi ilə bağlı. Dediyim kimi, hətta neftin qiymətin 200 dollara çıxanda belə Azərbaycanda bilirsiniz də qiymətlər qaldırıldı. Bu da onu göstərir ki, baxmayaraq ki, Azərbaycan iqtisadiyyatı nəhəng, belə deyək ki, xam mal ixracatı üzərində qurub, dövlət büdcəsi neftdən gələn gəlirlər hesabına təmin edilir. O qədər nəhəng korrupsiya var ki, ölkədə dövlət büdcəsi demək olar ki, bu korrupsiyadan dağıdılır və ona görə də dövlət büdcəsinin kəsirinin doldurulması hökumətin yeganə bir yolu bilir ki, bunu vətəndaşlardan vətəndaşların üzərinə qoysun. Vətəndaşlarımızın da bilirsiniz ki, bu ağır şərtlərdə var yoxdan çıxır, müqamət qüvvəti azalır. Bu cürə kasıb vətəndaşların belə deyək, hər səhvəsə aşağı düşmüş vətəndaşlarda vətənpərvərlik hissi, millətçilik hissi, vətəni və dövləti qorumaq hissi aşağı düşür. Yəni, faktik olaraq Azərbaycan iqtidarının apardığı siyasətin həm də uzağa gedən siyasi nəticələri var. Bir tərəfdən əhali var yoxdan çıxır, digər tərəfdən əhalinin aktiv hissəsi ölkənin təşkili başqa yerlərdə yaşamağa, iş axtarmağa məcbur olur. Üçüncü tərəfdən isə ölkə bütünlükdə xarici təhlükələrə qarşı tamamilə belə deyək, təhlükəli bir vəziyyətə düşür. Xüsusən politologiyada belə bir məşhur fikir var ki, kasıb ölkələrin vətəndaşları öz ölkələrini satmağa meyilli olurlar. Yəni, biz tez-tez rast gəlirik Azərbaycanda, məsələn, bu aprel döyüşlərindən də sonra müəyyən olundu ki, çoxlu Ermənistanda, Rusiya işləyən agentlər var. İndi də Azərbaycanda bəlkə də yox olasan, dünyanın bir çox ölkələrinin Azərbaycanda agenti olan Azərbaycan vətəndaşları var. Bu vətəndaşlar niyə xarici ölkələrin belə deyək, agentura şəbəkəsindən cəlb olunur? Yeganə bir səbəb var ki, həyat səviyyəti aşağı düşməsinə uyğun olaraq insanlarda mənəvi dəyərlər də itirilməyə başlayır ardıcıl olaraq. Ona görə də insanlar aşağı dəyərləri bölüşdürməyə məcbur olur.